Hal-hazırda bugünkü vəziyyət ondan ibarətdir ki, Cənab Prezidentin yalnız Qarabağ Universitetinin yaradılmasıyla bağlı sərəncamı var. Biz bu istiqamətdə tədbirlərimizi həyata keçiririk. Təbii ki, biz istərdik ki, bütün regionlarda peşə təhsil müəssisələri olsun. Bu, ali təhsil müəssisələri ilə birgə fəaliyyət göstərəcək təhsil müəssisələri də ola bilər. Avtonom qaydada fəaliyyət göstərəcək peşə təhsil müəssisələri də ola bilər. Və təbii ki, bütün rayonlarda, bütün şəhərlərdə peşə təhsil müəssisələri yaradılırsa, bu Xankəndidə də yaradıla bilər.